Putin üzərində biraz dayanaq. Bu da çox maraqlıdır. Putin özü üzərində dayansa, bəlkə də daxilən Putin müəyyən qədər Azərbaycana simpatiyası var. Dostlar da var Azərbaycanlılar arasında. Tələbə dostlar da var. Müəyyən qədər Azərbaycan simpatiya. Bunu hətta nədə hiss eləmək olardı. Müharibədən sonra müəyyən açıqlamaları olmuşdu ki, Qarabağ Azərbaycanın ərazisidir, biz ora müdaxilə edə bilməzdik, belə elə. Amma Putin özü də o qırmızı cizgiləri aşa bilməz. Rusiyanın qırmızı cizgiləri var. Özü üçün müəyyənləşdirdi. İmperiya siyasəti. Parçala və hökümsür siyasət. Yəni, istənilən kim gəlsə gəlsin, ondan kənara çox da çıxa bilməz. Putin də çıxmadı. Putin çıxmaq istəsəydi, o Rusiyalı həbsizlərə gələk Qarabağa göndərməzdi. Biz deyə bilərdik ki, yəni biz etnik təmizləmə həyata keçirməyəcəyik ki, Qarabağ. Biz girək ora Xankəndinə, orada öz hakimiyyətimizi formalaşdıq, içərisində ermənilər də qoy olsun. Yəni, keçmiş sovet vaxtı necə olub? Gevorkov var idi, oranı idarə edirdi. Erməni, polisin içində də ermənilər olsun, Xankəndə aydındır ki, polis ermənilər olmur. Amma bizim qanunlarla işləsinlər. Xarici siyasətimiz orada Putin axı ona razılaşmadı. Doğru. Putin deyir, biz orada olmalıyıq. Biz orada olmalıyıq, biz erməniləri himayə etməliyik, sənin oraya girmək haqqın yoxdur. Bizə qırmızı cizgiləri göstərdi.